BMT-nin Uşaq Fondunun Azərbaycan üzrə nümayəndəliyinin yeni rəhbəri Andro Şilakadze Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində olub. Görüşdə əməkdaşlığın gələcək istiqamətləri, uşaqlar üçün sosial xidmətlər və sosial reabilitasiya sisteminin qabaqcıl beynəlxalq təcrübə əsasında formalaşdırılması sahəsində görüləcək işlər müzakirə olunub. Azərbaycan Uşaqları Müdafiəsinin daim Prezident İlham Əliyevin diqqət mərkəzində olduğunu, ölkəmizdə dövlət uşaq siyasətinin getdikcə daha da gücləndiyini diqqətə çatdıran Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov nazirliyin həyata keçirdiyi sosial proqram və islahatlar barədə BMT-nin Uşaq Fonduna Azərbaycan üzrə nümayəndəliyinin yeni rəhbəri Andro Şilakadzeyə məlumat verdi. Uşaq qayğı sistemində islahatlar üzrə birgə tədbirlər planı icrasında, sağlamlıq imkanları məhdud uşaqların yaşadığı sosial xidmət müəssisələrinin potensialının artırılmasında və uşaqlara sosial xidmət sisteminin təkmilləşdirilməsində. Sosial xidmət haqqında qanunun hazırlanmasında UNICEF və əməkdaşlığın əhəmiyyətini vurğuladı. Əlavə etdi ki, cari ilin iyununda nazirliklə UNICEF arasında imzalanan 2014-2015-ci illər üçün birgə fəaliyyət planına uyğun olaraq uşaqlarla bağlı sosial xidmətlər və sosial reabilitasiya sisteminin inkişafına yönələn bir sıra fəaliyyət istiqamətlərində birgə işlər aparılacaq. Nazir əlilliyi olan şəxslərlə bağlı Milli Qanunvericiliyin BMT-nin əlilliyi olan şəxslərin hüquqları haqqında konvensiyasına uyğunlaşdırılması üzrə aparılan birgə işlərin də uğurla davam etdirilməsi qarşıda dayana vəzifələrdən olduğunu bildirdi. Andro Şilakadze Azərbaycanda dövlət uşaq siyasəti inkişafına UNICEF-in ölkəmizlə əməkdaşlığında vacib stimul olduğunu söylədi. Nazirliklə UNICEF arasında birgə görülən işlərin əhatə dairəsinin getdikcə genişlənməsini uğurlu əməkdaşlıq nümunəsi kimi dəyərləndirdi. O, ölkəmizdə uşaq müdafiə sistemi təkmilləşməsində müvafiq kateqoriyalardan olan uşaqların sosial reabilitasiya sisteminin institusional və texniki baxımda dəstəklənməsində UNICEF tərəfindən bundan sonra da müvafiq səylərin göstəriləcəyini bildirdi. Cahangirli, Tural Yusubov xəbərlər.